قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، على نبينا محمد وعلى آله وأصحابه أجمعين. أما بعد، أزيز وكيمهتك أرداشترم، ən birinci hamınızı Allahın salamı ilə salamlayıb deyirəm, Əs-salamu aleykum və rəhmətullahi və barakatuhu. Aləmlərin Rəbbi olan Allaha həmd olsun. Onun sonuncu Peyğəmbəri Muhammed sallallahu aleyhi və səlləmə, onun ailəsinə, səhabələrinə, əhl-i beytinə və qiyamət gününə dək ona gözəl şəkildə tabi olanlara Allahın salavatı, salamı, xeyir, duası və bərəkəti olsun. Qiymətli qardaşlarım, şükürlər olsun o Allaha ki, bizləri Ramazan ayına yetişdirdi. Bu aya yetişməyi bizlərə müvəffəq etdi, bizə nəsib etdi. Həqiqətən də Ramazan ayına yetişmək böyük uğurdur, böyük müvəffəqiyyətdir. Amma bundan da böyük uğur bu aya çatıb Allaha ibadət etməkdir. Oruclar tutmaqla, namazlar qırmaqla, zikirlər, dualar etməklə, Qur'an oxumaqla və bu ayda olan digər fəzilətli əməlləri etməklə Allaha ibadət etmək. Bundan da böyük uğur, əziz qardaşlarım, bu aydan günahları bağışlanmış halda çıxmaq. Bax, bunun üçün çalışmaq lazımdır. Allah Taala bizim dualarımızı qəbul etdi və bizi Ramazan ayına yetişdirdi. Bu ayda oruclar tutmağı, salih əməllər etməyi bizə müvəffəq etdi, bizə asanlaşdırdı. Çalışıb bu ayı qalan günlərini də ibadətlərlə və itaətlərlə səmərəli şəkildə istifadə edib, günahları bağışlanmış şəxslər olaraq bu aydan çıxaq. Allah Taaladan bunu istəməliyik. Ən birinci özümüz, sonra ailəmiz və sonra da bütün qardaşlarımız və bacılarımız üçün. Həqiqətən də, əziz qardaşlarım, möminlər üçün bağışlanma istəmək, Allahdan onların bağışlanmaqlarını istəmək çox əzəmətli və savabı böyük bir əməldir. Mövzuma başlamamışdan əvvəl, İstəyirəm ki, sizlərə Allah Rasulü sallallahu aleyhi və səlləmin bir hədisini deyəm. Diqqət edin. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, kim mömin kişilər və mömin qadınlar üçün, müsəlman kişilər və müsəlman qadınlar üçün onların dünyasını dəyişmişləri və həyatda olanları üçün Allahdan bağışlanma istəyərsə, onların sayı qədər həmin şəxsə savab yazılar. Mömin kişilər və mömin qadınlar, Adəm əleyhissalamdan düz bu duanı edənəcən sənə qədər. Nə qədər mömin kişi və qadın yaşayıbsa, nə qədər müsəlman kişi və qadın yaşayıbsa, onların həyatda olanları və dünyasını dəyişmişləri qədər neçə milyon, milyard insanlardır, onlar qədər sənə savab yazdır. Həqiqətən də insanın müsəlman qardaşları və bacıları üçün, mömin qardaşları və bacıları üçün, onların həyatda olanları və dünyasını dəyişmişlər üçün bağışlanma istəməsi bu qədər fəzilətli bir əməldir. Təsəvvür edin, Adəm əleyhissalamdan bugünə qədər yer üzərində nəinki milyardlarla, ondan da artıq mümin, müsəlman kişilər və qadınlar yaşayır. Onların sayı qədər insana savab yazılır. Əziz qardaşlarım, madam ki, mövzumuz bağışlanmaqdan, Allahın əffindən düşdü, elə içərisində olduğumuz Ramazan ayının ən böyük xüsusiyyətlərindən biri də insanın günahlarının bağışlandığı ay olmasıdır. İnsanın günahlarının bağışlandığı, əf olunduğu aydır Ramazan ayı. Gəlin bu adın
Bu ayın adının mənasına baxaq. Ramazan. Ramazan sözü yandırmaq deməkdir. Yəni günahları savab əməllər ilə yandırmaq. Günahları, xataları, nöqsanları savab əməllər edə-edə, Ramazan ayında savab əməllər, xeyir işlər edə-edə o günahların bağışlanıb yandırılması. Bu ayın adının mənası budur. Günahların bağışlandığı ay. Allah Nəbisi sallallahu aleyhi ve sellem buyurur ki, As-salavatul xams vəl-cümu'atu iləl-cümu'ati və Ramazanu ilə Ramazana mükeffiratun mə beynəhünnə ilçtəbətil kəbəir. Beş vaxt namaz. Cümə növbəti cüməyəcən. Ramazan o biri Ramazana qədər arada olan günahların bağışlanmasına səbəbdir. Lakin şərt var. Əgər insan böyük günahlardan uzaqdırsa, beş vaxt namaz, sübh zöhrə qədər, zöhr asra qədər, asr məğribə qədər, məğrib işaya qədər, işa fəzrə qədər arada olan günahların bağışlanmağına səbəbdir. Cümə, o biri cüməyəcən günahların bağışlanmağına səbəbdir. Ramazan, növbəti Ramazana qədər günahların bağışlanmağına səbəbdir. Lakin əgər insan böyük günahlardan uzaq dursa, dəlildir ki, Ramazan orucu insanın günahlarını yuyub aparır. Başqa bir hədisində Allah Nəbisi sallallahu aleyhi və səlləm buyurur ki, kim Allah yolunda bir gün oruc tutarsa, Allah Teala həmin şəxs ilə cəhənnəm odu arasında göylər ilə yer arası boyda xəndək yaranır. Bir gün orucun savabına baxın, əziz qardaşlarım. Göylər ilə yer arası boyda xəndək yaradar həmin şəxslə cəhənnəm odu arasında. Ki o şəxs oda düşməsin. Təsəvvür edə bilirsiniz, bir də 30 gün oruç tutmaq necə? Və ya 29 gün? Həqiqətən əzəmətli bir ibadətdir Ramazan ayında oruç tutmaq. Allah Nəbisi sallallahu aleyhi və səlləm buyurur ki, Allah Teala'nın Ramazanın gecələrində cəhənnəm odundan xilas etdiyi bəndələri vardır. Və bu Ramazanın bir gecəsinə yox ha, 10-cu, 15-ci, axır gecələrinə yox ha, bu bütün gecələrə şamildir. Bütün gecələrində uca Allahın cəhənnəmdən xilas elədiyi bəndələri var. Başqa bir rəvayətdə gəlir, Ramazanda iftar vaxtı oddan xilas elədiyi uca Allahın bəndələri var. İndi iftar məclisindəyik. Allah Teala'dan istəməliyik ki, bizi bu cəhənnəm odundan xilas etsin. Həmçinin Ramazanın gündüzlərində uca Allahın cəhənnəm odundan xilas elədiyi bəndələr var. Görün, nə qədər əzəmətli bir əməldir Allah yolunda oruc tutmaq. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, bu hədis də hansı ki dəlalət edir, Ramazan ayının günahların bağışlanma ayı olmasına. Deyir ki, mən minbərə qalxarkən Cəbrail aleyhissələm gəldi mənə dedi, de amin. Mən də dedim amin. Üç dəfə. Dedi ki, Ramazana daxil olub, günahları bağışlanmamış halda bu aydan çıxan şəxs bədbəxt olsun. Üzü üstə cəhənnəm odunda sürülsün. De amin, mən də dedim amin. Həqiqətən də Ramazan ayına yetişib və bu aydan günahları bağışlanmamış halda çıxan şəxs əsl bədbəxtdir, bədbəxt. Hər dəqiqəsi, hər anı insanın bağışlanması üçün fürsətdir Ramazan ayı.
Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki üç dua vardır ki o dualar cevapsız kalmaz. Allah Teala o duaları kabul eder. Seferde olanın duası, zulme məruz qalanın duası, bir de oruclunun duası. Allah Teala oruclunun duasını kabul eder. Oruclunun duası, aziz kardeşlerim, ne zamandan başlayır? İmsaktan düz iftaracan. İmsaktan, sahurdan düz iftaracan. Ne vaxt, hansı saat dua eləsən, Allah Teala senin duanı kabul eder. O 14-15 saatlik zaman diliminde ne vaxt dua eləsən, Allah Teala senin duanı kabul eder. Duha vaxtı, zöhr vaxtı, əsr vaxtı, məğrib. Ne vaxt dua eləsən, Allah Teala senin duanı kabul eder. Allah Teala bu ayda cehennemin bütün kapılarını bağlayır. Cennetin bütün kapılarını açır. Bir rivayette gelir, semanın kapıları açılır. Ne demektir semanın kapılarının açılmağı? Yani bu ayda Allah'a dua ile ucalan, kalkan el boş kayıtmaz. Boş kayıtmaz. Həqiqətən də, əziz qardaşlarım, belə bir əzəmətli mövsümdür. Alimlər Ramazanı böyük bir məktəb adlandırırlar. Böyük bir məktəb adlandırırlar. Ona görə də bu Ramazanımızdan dəyərli istifadə edək. Qiymətli istifadə edək. Elə Ramazan orucu tutaq ki, sanki bu axırıncı Ramazanımızdır. Sanki bu axırıncı yaşadığımız Ramazan aydır. O cür ibadətlər edək aləmlərin Rəbbi olan Allaha və orucumuzu qoruyaq. Dil ilə olan, əl ilə olan, göz ilə, qulaq ilə olan əməllərdən təkcə yeməyimizi, içməyimizi tərk etməklə oruç tutmayaq. Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, həqiqi oruc insanın dilini, gözünü tuttuğu orucdur. İnsanın dili ilə, gözü ilə, kulağı ilə oruç tuttuğu oruç həqiqi orucdur. Həqiqi orucdur. Allah Teala bizim bu məclisimizi xeyirli məclislərdən yazsın. Uca Allah'tan istəyirəm ki, bu məclisimizi zikr məclislərindən, elm məclislərindən, mələklərin gəlib qanadları ilə səmaya qədər əhatiyə aldığı məclislərdən yazsın. Allah Teala bu məclisdə olanları bağışlasın. Həqiqətən də bax belə iftar məclisləri, Allahın dinindən danışılan, uca Allahın ayələri və Rasul sallallahu aleyhi ve sellemin hədisləri yad olunan, xatırlanan məclislər bağışlanma məclisləridir. Uca Allahdan istəyirəm ki, qardaşlarımızın bu iftarlarını qəbul etsin onlardan. Allah Teala'ya dua edib istəyirəm ki, həmişə iftar, oruç tutanlar onların yanında iftar etsinlər, yeməklərini onların yaxşı adamlar yesin və mələklər də ona xeyir dua edib, bərəkət desinlər. Allah Teala faydalı eləsin. Uca Allahdan istəyirəm ki, bizləri eşidib, faydalanan və ən gözəlinə tabi olan qullarından etsin. Daha gözəlini və daha doğrusunu Allah bilir. Subhanəkə Allahümme və bihamdik. Əşhədu ən la ilahə illə ənt. Estağfiruka ve etubu ileyk.